Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Milli Televiziya və Radio Şurasından sferə aza verilən məlumata görə 1 may 2020-ci il tarixdə ATV Televiziyasının efirində yayımlanan bəzədilmiş Duvaq Bədii filmində tütün məmulatından istifadə səhnəsinin aşkar şəkildə yayımlanması ilə televiziya və radio yayma haqqında Azərbaycan Respublikasının qanununun 35.10-cu maddəsinin tələbləri pozulub və dayandırılması haqqında qərar qəbul edib. 3 may 2020-ci il tarixdə Lider Televiziyasının efirində yayımlanan O Qızı Tapın Bədii filmində tütün məmulatından istifadə səhnəsinin aşkar şəkildə yayımlanması ilə televiziya və radio yayma haqqında Azərbaycan Respublikasının qanununun 35.10-cu maddəsinin tələbləri pozulub və dayandırılması haqqında qərar qəbul edib.